Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Paşinyanın Rusiyaya qarşı attığı addımları Ermənistanın itirilməsi ilə nəticələnə bilər. Konkret az xəbər verir ki, bunu erməni siyasi ekspert Tatevik Ayrapetyan deyib. Paşinyanın bəyanatları məndə belə bir təsirat yaradır ki, Ermənistanın baş naziri ya şüurlu ya da şüursuz olaraq vəziyyəti gərginləşdirir. O, ya Avropa Birliyinin missiyasının mənasını anlamır, ya da ölkəmizi ziddiyyətlər platformasına çevirməyə çalışır. İstənilən halda bu çox təhlükəli tendensiyadır və nəticələri dağıdıcı ola bilər. Artıq təhlükəsizlik baxımından çox çətin və həssas durumdayıq, deyə ekspert bildirib. Ekspert Paşinyanın mülki missiyasını qüvvələrini müşahidə missiyası kimi şərh etməsinə də toxunub. Bu, gərginlik yaratmaqdan başqa heç bir fayda verə bilməz. Ermənistan rəhbərinin niyə ölkəmiz ətrafındakı vəziyyəti daha da çətinləşdirməyə çalışdığı həqiqətən bəlli deyil. Biz ölkəmizi ziddiyyətlər meydanına çevirə biləcək addımlara dözməməliyik, bu dövlətçiliyimizi itirmək kimi ciddi risk yaradacaq maceraya çevrilə bilər. Ümid edirəm ki, Paşinyan bu absurd fikri bir daha təkrar etməyəcək, amma təəssüf ki, bu məsələdə nikbin olmaq özünü doğrultmur. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.